Amerika Birleşmiş Ştatlarının Minnesota Ştat Senatı tərəfindən Azərbaycan işğal edilmiş torpaqlarında yaradılmış qondarma qurumunun tanınması ilə bağlı bir qətnamə qəbul edildi və bununla bağlı da Azərbaycan Xarici İşlər Nazirliyi bəyanat yayıb. Bu bəyanatlar kifayət edirmi hal-hazırda Azərbaycan üçün? Bilirsiniz, bəli, çünki bu həmin o bəyanatda da bildirilir ki, bu Minnesota ştatının yerli senatının adından verilən bir bəyanat deyil. Senatorlarının şəxsi təşəbbüsüdür. Ona görə bunu bir şəxsi təşəbbüs kimi qəbul edir və bunu Amerika dövlətinin, Amerika dövlətinin ərazisində ştatlardan bir Minnesota ştatının bir mövqeyi kimi bunu bildirmək olmaz. Yəni bu cür təqdim etmək olmaz. Ona görə bu bəyanat verilməlidir və bəyanat verilir. Amma onu deyim ki, bilirsiniz, bu illərlə artıq istər Amerika senatının senatorları olsun müxtəlif ştatlardan, təbii söhbət erməni yönümlü erməni lobbisinin təsir altında olan maliyyəsini dəstəyən ana senatorlardan gelir, kongresmenlərdən gelir. İstər Fransa parlamentin deputatları olsun, istər Rusiya parlamentin, istər digər Avropa ölkələrinin deputatları və digər məmurları olsun, bələdiyyə və digər məmurlar olsun, illər daha dağılıb Qarabağda işğal olmuş ərazilərə səfər edirlər. Yəni, bu illər davam edir, bunu erməni lobbisi olaraq gətirir, təbliğ edirlər, qondarma respublikaları və s. Bu artıq illərə davam edən bir prosesdir və bu artıq, məsəl üçün, bu artıq bizim üçün bir bir sos signal olmalıdır ki, hə, artıq bu senatorlar dağılıb Qarabağda gələn siyasi prosesləri tanıyırlar. Bugün senatorlar tanıyacaq. Biraz keçəndən sonra həmin o ştatların, vilayətlərin, nə bilim, oblastların istərək bu Amerika, Fransa olsun, Rusiya olsun fərq etməz. Yerli icra edici və qanunverici strukturları tanıyacaq. Sonra da bir təmin o dövlətlər tanıyacaq. Yəni proses yavaş-yavaş gedir. Ona görə bu məsələlər Azərbaycan üçün təhlükəli. Naxta qədər Dağlı Qarabağ problemi həll edilmir. Bu cür xoşa gəlməyən sürprizdə davam edə bilər və daha böyük miqyasda Azərbaycana problemlər gətirir. Azərbaycan buna hazır olmalıdır, bunu necə qarşısını almalıdır? Bəyanatlarla təkcə olmur. Gərək bu məsələni kökündən həll etməlidir. Kökündən həll etmək danışıqlarla olmalı, gərək hərbi yolla bu məsələni həll etməlidir. Bəs Azərbaycan tərəfi yəni bir nota ilə, bir bəyanatla hər dəfəsində kifayətlənir. Real hansı addımlar atılmalıdır? Bilirsiniz necədir? Diplomatik müstəvidən notaları verilir. Daha irəli gedəndə artıq həmin o ölkələrlə diplomatik münasibətlər məsələsi ortaya çıxır və bu məsələ artıq həll edilməyə başlayır, baskı başlayır. Amma belə deyək, Azərbaycan Amerikaya nə baskı edə bilər? Və yaxud Fransaya və yaxud Rusiya. Yəni, balaca bir ölkəyik. Biz onlarla necə tələblidirlə danışa bilərik? Başa çözülmür. Amma biz maksimum veririk. Bəli, nota verilməlidir, Xarici İşlər Nazirinə səfirlər, həmin ölkələrin səfirləri dəvət edilməli. Bu xoşa gəlməz olaraq öz etirazımızı bildirməliyik. Amma bilirsiniz, bu davam edəcək erməni lobbisi işləri, bu davam edəcək işlərini görməyə hər yerdə özünə yaxın olan deputatları, kongresmenləri, senatorları və digər həmin o ölkələrin Avropa sistemi, Rusiyanın siyasətçilər ələ alacaqlar və Dağlıq Qarabağa səfərlər davam edəcək və s. Yəni, bu, nə vaxta qədər torpaqlar işğal altındadır, bu davam edəcək. Bunun bir həlli yolu var ki, bir dəfəlik kökündən həll etmək. Hərbi yolu, başqa bunun yolu yoxdur. Bu, onu bir daha göstərir ki, Azərbaycan diasporlarından, Azərbaycan lobbiçiliyinin xarici ölkələrdə, yəni Avropa, Amerika ölkələrində zəif olmasıdır. Yəni, bu nə nəticəsidir? Təbii, lobby problemlidir bizdə, lobbydə daxildə problemlər var, qırışmalar var. Bir ölkədə yalan olsun, bir neçə lobby təşkilatlarımız var. Hamı bir-birinə səfirlərlə lobby təşkilatları yola getmir, lobby təşkilatları bir-birlərlə yola getmir. Səfirlər oradakı nümayəndələrimizlə, lobby nümayəndələrimizlə yola getmir. Yəni, biz bu problemdə bunu həll edə bilmirik biz. Bu qədər paralar xərclənir, amma təəssüf ki, istənilən səviyyədə. Amma sizə bir sür deyim, siz ermənilərdə istənilən adı ermənilər lobbi məsələsində bizdən həmişə irəlidə olur. Niyə? Çünki erməni lobbisi erməni dövlətindən daha qədim tarixə malikdir. Erməni dövləti yox, amma artıq erməni lobbisi var. Yəni, erməni dövləti ilə erməni lobbisinin üstündə durur. Yəni, erməni lobbisinin fundamentində durur erməni. Amma bizdə elə deyil.
Yani bizdə lobbimiz olmayanlar, dövlətimiz olmuşdu. Yəni bizdə biz bu qədər lobbimizə bağlı deyil. Amma ermənilər də yanındılar da, bunlar elə xalqlardır ki, bunlar əsrlərlə tarix boyu dövlətsiz olublar, əsrlərlə bütün dünyada səfələniblər və ona görə bunlarda bu artıq bir ənənəyə çevirir. Əsrli ənənəyə, bu lobbi məsələsi. Ona bir istənilən səviyyədə biz onlara o baxımdan bacarmayacaq. Ha, o demək deyil ki, biz elə lobbi siyasətimiz belə də zəif olmalı. Yox, gücləndirməliyik, təbii ki. Amma istənilən anda bu məsələdə biz onların ayaq-ayağa gedə bilmirik, çünki onların bu işi odur. Xalq olaraq onların peşəsi odur. Yəni ki. Bəs bu qətnamələrin qəbul edilməməsi üçün, bu tanıtımların olmaması üçün xaricdə yaşayan azərbaycanlılar nə etməlidir? Xaricdə yaşayan azərbaycanlılar səfirliklə sırf işləməlidir, dövlət də səfirliklə işləməlidir. Biz hamımız bu belə deyək, bir eyni bir vücud olaraq fəaliyyət göstərməli. Yəni ayrı-ayrı yox, hakim yox. Bir yerdə fəaliyyət göstərilməlidir, təbliğat aparılmalı, amma təəssüf ki, bizdə o yoxdur. Yəni bizdə səfirliklərdə konsulluqlarda ciddi problemlər var, lobbilər arasında problemlər var, lobbilərin səfirliklərlə problemləri var, tələbələrimizlə lobbilər arasında, tələbələrimizlə oradakı səfirlər arasında problemlər var. Bilirsiniz, bu problemlər həll edilməyənə qədər var, bizdə bir xaricilik bir fəaliyyət olacaq. Bəs bu problemlər nədən qaynaqlanır? Bu problemlər ondan qaynaqlanır ki, düzgün lobbi siyasəti aparılmır dövlət tərəfindən. Bilirsiniz, həmən adamlar lobbinin başında həmən adamlar durmur, səfirliklər, konsullar həmən adamlar təyin edilmir. Baxın, ən qohum, qardaş, tanış, dost, belə deyək də, nüfuza görə kimsə kiminsə bacısı oldu, harasa səfir təyin edilir, kimsə kimsə qardaşı qızıdır, harasa konsul təyin edilir, bilirsiniz, kimsə kimdənsə münasibəti var, orada lobbiyə rəhbər təyin edilir, bilirsiniz, həmən sonra da bu problemlər başlayır, kimsə kimdənsə, yəni, bu və ona görə bilirsiniz, o ruslarımız pabulatu, nə vaxta qədər bizdə baba hörmətlə, bu tapışdan, bilirsiniz, tapışdan bu təyinatlar olacaq, tapışırıqla və s. və ilə bacaran adamlar yox, sadəcə olaraq qohum əlaqələrin hesabına bu münasibətlər olacaq. Hə, bizdə bu siyasət lobbi siyasəti ideologiya bağlı insanlar tərəfindən qurulmalı, aparılmalı və ona görə bir səfirlər, konsullar, lobbi rəhbərlər ideoloji baxımdan hazırlanmış insanlar olmalıdır. Ondan sonra bu işlər öz məhərəcinə gələ bilər.